Ölkənin ən rahat ailə sağlamlıq proqramı Yaşamaq Gözəldir canlı yayımına başlayır və həftənin ilk buraxılışında düz saat yarım ərzində burada dəyərli mütəxəssislərlə müzakirəmiz olacaq. Ötən həftə sonundan bu yana biz anonslarda mövzular barəsində xəbər vermişdik. Vaxt gəldi, mən istəyirəm ki, elə birbaşa həkimlərimizi dəvət edeyim və müzakirəmiz başlasın. Cərrah, uroginekoloq Aygün Səlimova buyursun studiyamıza. Cərrah, uroginekoloq Aygün Səlimova Azərbaycan Tibb Universitetini bitirib. Daha sonra mamaginekologiya üzrə interna keçərək ginekoloq kimi fəaliyyət göstərib. 2014-2015-ci illərdə Türkiyədə uroginekologiya təhsili alıb. Ankara Universitetində mamaginekologiya, Marmara Universitetində uroginekologiya üzrə ixtisaslaşıb. 7 ildir ki, uroginekoloq kimi çalışır. Azərbaycan və Türkiyədə bir çox kurs, seminar, konferanslarda iştirak edərək sertifikatlar əldə edib. Mütəxəssis bütün növ sidik qaçırma, sidik kisəsi xəstəlikləri, uşaqlıq, uşaqın yolunun sallanması və digər bu kimi problemləri müasir üsullarla aradan qaldırır. Xoş gəldiniz. Sizi yaşamaq gözlərdə hər zaman gözləyirik. Bizim belə deyək də, məhz bu mövzularla bağlı suallarımıza geniş və hatəli cavab verən dəyərli mütəxəssisimiz Aygün xanım. İndi birazdan biz xəstəlikləri vurğuladıqca bu problemləri özlərində görən xanımlar diqqətli olsunlar. Suallarınızı verə bilərsiniz. Canlı yayımdayıq. Ölkənin hər yerindən, Bakıdan və bütün bölgələrdən zəng vura bilərsiniz. Və bu tam ödənişsiz olacaq, onu da vurğulayaq. 585-35-15 nömrəsində birazdan danışacağımız bütün məsələlərlə bağlı fikirlərinizi, suallarınızı gözləyirik. Məsələlər, mövzular demişkən, əslində ilk müzakirə edəcəyimiz məsələ sidik qaçırmadır. Qadınlarda sidik qaçırma. Bu, ola bilsin ki, belə deyək də, çox qadın bu problemi yaşayır, amma inanmıram ki, hamısı bu problemlə bağlı həkimə müraciət edir. Biraz belə çəkindikləri mövzulardandır. Yəni, qadınların da, kişilərin də belə bəzi tibbi problemləri var ki, onları ən sonuncu anda artıq həkimə deyirlər. Yəqin ki, siz bunu günləri görürsünüz. Aparılan sosial sorğu anketində aydın olmuşdur ki, bu şikayət qadınların 40%-ində var. 40%-ində. Amma həkim müraciət edənlər 10 nəfərdən biridir. Biz də ona görə bu mövzunu işıqlandırırıq ki, bu 10 nəfərdən biri yox, 10 nəfərdən 5-i artı-artı geçsin ki, çünki hal-hazırda bu şikayəti olan xanımlar, yəni bu şikayət çox asan yolla həll olmasından xəbərsizdirlər. Sidik qaçırmanı. Sidik qaçırmanı, bəli. Yaxşı, o sidik qaçırma deyilən bir problem barəsində biz daha əhatəli danışacağıq ki, niyə yaranır, bunun səbəbi nevroloji məsələlərdir, bunun səbəbi qadının hər hansı bir orqanının problemləridir, nədir? Eyni zamanda sidik qaçırmanın da yəqin ki, müəyyən növləri var. Həmin növlərə əsasən bunun necə belə deyək də, qruplaşdırmaq olar, bunu vurgulayacaq, müayənəsindən danışacaq, bir də Aygün xanımın icra etdiyi o ən son üsulları biz deyəcəyik. Amma bunu belə mərhələli formada eləyəcəyik. Söhbətin axırına doğru siz bunları öyrənəcəksiniz. Başlayaq, səbəblərdən danışıq. İlk öncə, yəni sidik qaçırma dedikdə, adından görüldüyü kimi səbəbsiz sidiyin qeyri-adi olaraq axmasıdır, yəni sidik qaçırma. Normalda bildiyimiz kimi hər birimiz hazır, yəni özümüzü tam sidiyə çıxmağa hazır etdiyimiz zaman bu prosesi icra edirik. Amma sidik qaçırma zamanı artıq bu xanımın, bu pasiyentin yəni tabiçiliyində olmur bu. Yəni ani xəstə öskürdü, yəni sidik qaçır. Ani olaraq xəstənin üçün sidiyin gəlmə hissinin ardından ayaq yolunu özünü çatdıra bilmir. Yəni qarışıq formaları var. Ona görə mən bunların hamısını tam aydınlıq gətirmək üçün bu şikayəti olan xanımı 3 qrupa böləcəm. Birinci qrupa götürəcəm, ən çox rast gəlinən qrup. 35 yaşla 50 yaş arasında görülür bu şikayət. Özgürərkən... Mən özür istəyirəm, bunları biz yaşa görə mi 3 qrupa bölürük, yoxsa problemin formasına görə? Ümumiyyətlə, yəni bu şikayət 35 yaşla 50-55 yaş arasında... Ümumiyyətlə, biz 35-55 yaş arasındakı... ...görülür. Bu şikayətə, yəni səbəblərim, necə deyim, yəni qruplaşmalar çoxdur, amma ən əsas, ən çox rast gəldiyimiz 3 qrupa, yəni böləyə xanımları. Birinci qrupa aid edək stres tipsiliyi qaçırma. Burada stres dedikdə bu bizim... Yəni, nevroloji hal, psixoloji halımıza bağlı olmayan bir stresdir. Buradakı stres nəyə bağlıdır? Öskürdüyümüz zaman, asqırdığımız zaman, gülərkən, qəfildən yerin ağır bir şey qaldırdığımız zaman, yəni qarının içi təzik atdığı zaman, öskürdüyü, yəni bu zaman qarın zərləri titriyir. Güldüyümüz zaman, yəni bu qarına təzik, qarının içi təzik artdığı zaman
baş verən sidik qaçırmağa biz stres tipində sidik qaçırma deyirik. Bu qrupda bunun yarama səbəbləri, bu qrupun yarama səbəbləri hansıları? Doğumlar. Yəni ən baş səbəbi doğumlardır. Doğumlar dedikdə burada yəni iri çəkili uşaqların yəni doğulması, çətin keçən doğumlar, sonra ard-arda baş verən doğuşların arasındakı məsafənin az olması, çox sulu hamiləliklər, yəni birinci başlı səbəblərdən biridir. Bir də ən başda bir genetik faktor. Yəni normalda hər birimiz doğulduğumuz zaman əzələ bağ aparatının, yəni birləşdirici toxumanın genetik olaraq tonusunun yəni olması. Yəni bəzi xanımlarda bunun anadan gəlmə bu proses, yəni bu əzələ bağ aparatına zəiflik olur və zamanla, yəni bu doğumlar, ağır inədim həyat tərzi, qəbizlik həm bu şikayətə 35 yaşından televizə çıxması səbəb olur. Bəli, təkan verir yəni buna. İkinci qrupa biz aid edirik. Yəni birinci qrupa dediyim kimi öskürərkən, askırarkən, gülərkən, yəni fiziki hərəkətlər bağlı olan sidik qaçırma, yəni qrupuna xanımları bölə. İkinci qrupa Məni birinci qrup Bunu vurguladıq. 35-55 yaş arasında. Ümumiyyətlə bu şikayət 35-55 yaş arasında olur. Birinci qrupa yalnız hər hansı bir hadisə zamanı, fiziki hadisə, yəni fiziki hərəkət zamanında, yəni öskürdüyü, askırdığı, sidik qaçırma problemini yaşayan xanımlar daxil edir. İkinci qrupa isə yəni xanım adi oturub rəfiqəsi ilə söhbət etdiyi zaman, televizoru izləyən zaman və yaxud da yolda olduğu zaman ani olaraq sidiyə çıxma təcili olaraq tutur. Yəni bu zaman xanım özünün ayaqlarını çatdıra da bilər, çatdırmaya da bilər. Biz buna deyək təcili tipində sidiyi qaçırma. Yəni sidiyin hissinin gəlməsi ardından ani olaraq sidiyə getmə hissi baş verir. Biz bunu Saxlaya bilməmə. Təcili tipində sidiyi qaçırma deyirik biz bunu. Yəni xanım su ilə tutaq, yəni bir qab qaşıq yuduğu zaman bu hiss daha çox yəni baş verir. Və yaxud da yolda evinə çatdığı zaman qapını açarkən artıq özünü saxlaya bilmir. Biz bu tipdə olan xanımları ikinci qrupa, yəni təcili tipində sidiyi qaçırma deyirik. Burada Yəni sidiyə qaçırmanın səbəbi tam fərqlidir. Yəni bizim o qruplaşdırmağımızın əslində səbəbi səbəblərin də fərqli olmasından bəli, gəlir. Bəli. Yəni tam ayrı 3 səbəb bu problemi yaradır. Aha, bəli. Yəni burada əvvəl birinci qrupda yəni sadaladığım ki, öskürərkən, stres tipində sidiyi qaçırma zamanı orada əsas yəni sidiyi qaçırmanın səbəbi əzələ bağ aparatıdır. Yəni zəifləməsi, tonusdan düşməsi, defekt əmələ gəlməsi. Burada isə onurğa sütununda baş verən dəyişikliklər zaman çox zaman baş verir. Yəni bu artıq nevroloji bir nevroloji sayılır. Yəni sinirlərin, sidik hissəsinin innervasiyasının pozulmasına baş verən yəni sidiyi qaçırmadır. Üçüncü qrupda isə bunların hər ikisinin bir arada görülməsi. Xanımda həm öskürərkən ən ağır forması. Bəli, xanım da həm öskürərkən, askırarkən sidiyə qaçırma var, həm sidiyə gəldiyi zaman çatdıra bilmir özünü. Yəni çox zaman xanımlar deyir ki, efirlərdən sonra xanım, ay həkim, siz danışdıqlarınızın hamısı məndə var. Deməli, bu üçüncü formadır. Üçüncü formadır. Yəni, biz bu qrupa qarışıq tipində sidiyi qaçırmalar deyirik. Və burada da əlbəttə, indi müayinələrində danışacağım. Burada biz araşdırmamızı aparıq xanımda bu qarışıq tipində hansı daha çox ağırdır? Birinci qrup, yəni stres tipində mi, yoxsa təcili tipində və müalicəmizə ilk ondan başlayırıq. İndi üzr istəyirəm. Deməli, bu problemləri xroniki yaşayan insanlardan söhbət gedir. Yəni, ildə aydan bir dəfə təsadüfən başına gəlibsə, onlara biz toxunmuruq. Bunu davamlı olaraq bu problemi yaşayan insanları biz vurğuluyoruz, eləmi? Əlbəttə. Ümumiyyətlə, bu şikayət başladığı zaman ilk öncə yəni, xanım hər öskürdüyündə sidiyi qaçırtmır. Hər yəni, güldüyündə sidiyi qaçırtmır. Bu şikayət başladığı zaman addım-addım başlayır. Və xanım buna vaxtında yəni, üstdən düşməzsə, yəni, qulaq ardına vurarsa, əlbəttə ki, bu şikayət get-gedə daha da yəni, irəliyəcək və xanımın həyatını artıq dözülməz bir hala gətirib çıxacaq. Xanım evdən çıxmaq istəməyəcək, xanım uzaq yola getmək istəməyəcək, özünü evə qapayacaq və bu problemi öz başına özü həll etməyə çalışacaq. Əlbəttə ki, maye qəbulunu azaldacaq, yəni evdən çıxmasını yəni azaldacaq. Yəni bu kimi şikayətlərlə, yəni bu kimi yəni vəziyyətdən özünü çıxartmağa çalışacaq. Amma bu heç biri də çarə deyil. Yox, əlbəttə. Əlbəttə. İndi bizim dəyənsə sistemimiz odur ki, yəni bu şikayəti olan xanımlar bilsinlər ki, yəni bu şikayətin artıq həlli yolları var. Özə çox asan, çox rahat. İndi onların haqqında məlumat verəcəm. Gəl belə eləyək də. Deyək ki, bu sidiyi qaçırma problemlərinin səbəblərini siz yalnız xanımın dediklərini və yaşadıqlarına əsasən mi müəyyən edirsiniz, yoxsa bunun xüsusi olaraq əlavə bir müayinə üsulu mu var? Və bunların hamısından birazdan danışarıq. Bir də hansı halda cərrahi üsullardan istifadə edirsiniz, hansı halda davadərmanla məsələ həll edirsiniz? Bunları da vurğulayacağıq. Və yeri gəlmişkən, xanımlar çəkinirlər, bu sualları verməyə çəkinirlər.
zəng vurmağa çəkinirlər. Biz canlı yayındayıq. Hər hansı bir tibbi mövzudan danışmaq və həmin problem barəsində sual verib cavab əldə etməyə də ayıb deyil. Yəni, bu ilə yaşamaq daha çox başınıza oynaşacaq, nəinki bura sual verib cavab əldə edəsiniz. Zəng vura bilərsiniz, 585-35-15-də biz sizi gözləyirik və yeri gəlmişkən, bu həftənin sonuna qədər International Medical Center 1-də Aygün Səlimovanın həkim qəbulu tam ödənişsiz olacaq. Yəni, bu dediyimiz məsələlər var, yəni o CD qaçırmadır və s. Uroginekoloji, hər hansı bir problem. Onlarla bağlı birbaşa Aygün xanımın yanına gedirək, suallarınızı, dərdinizi danışaraq probleminizə çarə axtara bilərsiniz. Bu öz yerində. Bir də bizi zəng vura bilərsiniz ki, elə canlı yayımda evdən çıxmadan probleminiz barəsində bir fikir əldə eləyəsiniz. Amma bu bir əməliyyat ya da müalicə prosesi olmayacaq. Təbii ki, yalnız Aygün xanım bu barədə söz fikirlərini deyə bilər canlı yayımda. Bir də əgər yaşadıqlarınız bənzər ya da fərqli tibbi problemlər varsa, onlara ayırd eləyə bilərik. Buyurub zəng vura bilərsiniz. Qısa bir reklam fasiləsindən ayrılır. Reklamdan qayıdandan sonra məsələnin müayinəsi, o səbəbin dəqiqləşdirilməsi, səbəbə uyğun olaraq 3 qrup sadaladı və 1-ci qrupda nə etməli lazımdır, 2-ci qrup xəstələr nə etməlidirlər, 3-cü qrup xəstələr ki, bunlar artıq məsələnin 2 qat hiss eləyirlər, problem 2 qatdır. Bunlarda müdaxilə necə olmalıdır? Əməliyyat mı? Dava dərmanla mı məsələ həll olunur deyəcəyik. Qısa bir reklam fasiləsi olacaq. Bugün studiyamızın qonağı dəyərli mütəxəssis, uroginekoloq, cərrah uroginekoloq Aygün Səlimova. Müzakirə mövzumuz qadınlarda belə deyək də CD qaçırma deyilən bir problem. Bu problemin 3 fərqli növü olduğunu vurguladıq. Və bu 3 fərqli növ necə indi bir-birindən ayırd edilir, müayinəsi necə aparılır? Bu çox vacibdir. Bir var həkimin anamnez toplaması, yəni xəstənin bir söhbət eləməsi ki, bunu nə vaxt yaşayır, necə yaşayır? İlkin ondan başlayır, yəni xəstəyə girdiyi zaman. Əlbəttə, bu mövzunu danışanda belə həkimin yanında xanımlar çox sıxılır. Mən ilk öncə hazırlayıram ki, rahat olun, həkimdir mənim, rahat olun, bütün problemlə danışın ki, mən də sizə kömək olun. Həkimin yanında belə utanırlar şikayətlərini danışmağa. İlkin olunca biz suallarla xəstəni danışdırırıq, tam yəni bəlli olur ki, nədir, nədir. Ondan sonra ginekolojist olar mütləq şəkildə müayinə olunur ki, xəstə xanımın sallanması var mı, yox mu, genital orqanlarında uşaqlıq mı, sidik səsi mi, düz bağırsaq mı? Çünki bu, ümumiyyətlə, bu sidik qaçırma bir simptomdur, bir xəstəlik deyildir. Yəni, bunu hər hansı bir nəyinsə fonda da üzə çıxa bilər, meydana gələ bilər. Yəni, bunlar ilkin mütləq lazımdır. Ardından ginekoloji baxış oldu mu? Oradan bir fikir götürüldü, ondan sonra biz CD-nin mütləq tərkibinə baxılmalıdır. Çünki adi bir mikrob, infeksiya CD qaçırmanın səbəbi ola bilər. CD ilk öncə mikrob varsa bir həftə 10 gün ərzində müalicə olunacaq, yoxdursa da inkar olduğu zamanda artıq biz bu şikayətin altı həftən səbəbini araşdıracaq. Bəzi hallarda xanım olur ki, 3-4 həkim gəzib və şikayətinə indiyənə kimi müalicəsi doğru düzgün aparılmayıb. Lazım və düzgün həkimini tapmayıb. O zaman o xanıma müraciət etdikləri zaman biz onları birbaşa bu müayinəyə, yəni uradnamiyyə deyilən bir müayinəyə göndərim. O müayinə hələ ki, hal-hazırda mən tərəfindən aparılır müayinə. Müayinə nədir? Əsas işi nədən ibarətdir? Bu müayinə, yəni ümumiyyətlə, CD-yi qaçırmamı, CD-yə testi çıxmamı, CD-yə çıxa bilməmək, CD ilə bağlı nə şikayət varsa, 2-4 kimi necə 4 edirsə, tam dəqiq diaqnozu qoyan bir müayinə növüdür. Artıq yarım saat ərzində aparılır, ağrısızdır. Bayaq dediyiniz 3 qrup var idi, yəni o 3 qrupu müəyyənləşdirən aparatdır, yoxsa... 3 qrupu tam dəqiq, yəni tam təsdiqləyən hansı qrupdur xanımda, ümumiyyətlə, xanımın şikayəti nədən qaynaqlanıb, nədən baş verib, yəni o müayinə tam dəqiq göstərən bir müayinə növüdür. Əgər xanımın biz anamnezində ginekoloq baxış zamanı, bir nəsə qaranlıq qalarsa, tam məliksə, o zaman biz xanımı bu müayinəyə göndəririk. Yəni, hər gənə xanım bu müayinədən keçmir. Uradinamiya müayinəsi. Uradinamiya müayinəcəsi, bəli. Bu müayinədən sonra artıq həkim və yaxud da buna göndərən bir həkim bilir ki, bu xanıma müalicə eləmir, yəni kömək edəcəkmi, yoxsa əməliyyatlamı və yaxud əməliyyatdan sonra müalicə gərək olacaqmı. Öncədən, yəni xəstəyə biz inamlı, yəni daha dəqiq deyə bilir ki, xanım, sənin şikayətin budur, hə
yəni xəstəyə bunu məlumat verə bilərik. Bu müayinə ağrılıdırmı? Bu müayinə ağrısızdır. Yəni narkozsuz, yəni otaq şəraitində aparılır. Yarım saat ərzindədir. Yaş həddi yoxdur. Yəni 3 yaşından tutmuş, bütün yəni uşaqlardan tutmuş belə bütün yəni yaş yəni burada limiti yoxdur. Və müayinə içərisində aid olur ki, xanımın və yaxud da uşağın kimi şikayəti nədən ibarətdir və hansı müalicə növü keçiriləcək. Çünki xanım bizə müalicə edən xəstələrin çoxu artıq bir neçə həkimi gəlmiş. Bu boyda kitabla üzr istəyirəm, analizlərlə üstümüzə gəlirlər və bu zaman artıq biz özümüzü yormadan, xəstəyin canı incitmədən müayinəyə göndəririk. Müayinə içərisində əlbəttə xanımın problemin səbəbi, altda yatan səbəb bəlli olur və ona görə də biz öz müalicə taktikamızı, cərrahimi, konservativini yəni seçirik və əlbəttə ki, qısa müddət ərzində xanım bu problemin azad olmuş olur, həm də biz xəstəyin yanında uzaq oluruq. Aydın, Yuxan, biz məsələyə müdaxilə yollarından danışacağıq ki, burada belə deyək də, dava dərman nə vaxt xanımların köməyindən çatır? Nə vaxt əməliyyata ehtiyac duyulur, Bəli. Bunu vurgulayacaq. Bir zəngimiz olmalıdır, Zeynəb xanım telefon xəttindədir, deyirlər. Eşidə bilirikmi? Zeynəb xanım? Bəli, eşidirəm. Salam, hər vaxtınız xeyir. Salam, mələküm. Zeynəb xanım, o tibbi probleminiz nədirsə, ətraflı danışın da zəhmət olması. Nədən əziyyət çəkirsiniz? Bir yana getməyə peşman oluram evdə də, şəməyimi saxlaya bilmirəm. Yəni ki, miyomadan da operasiya olmuşam, sallanmadan da operasiya olmuşam, yenə deyilmə. 50 yaşdan bu yana 65 yaşım var. Neçə yaşı? 45. Xanım. 65? Aha. 65 yaş, elə mi? Bəli, bəli. Aha. Nədən miyomdan bir nədən əməliyyat olmuş, sallanmadan əməliyyat? Miyomadan da operasiya olmuşam, 52 yaşında. Aha. Yəni, ondan qabaq da beləyəm. O sualı vermək istəyirəm. Tamam, xanım. İndi qulaq asını cavablayacağım. Bu xanımda sadaladığım kimi 3 qrupa bölmədim. Birinci, öz qrupa asqırarkən, ikinci, təcrüb etmək. Bu xanım ikinci qrupa aiddir. Yəni, CD gəldiyi zaman çatdıra bilmir. Ona görə evdən çıxmaq istəmir bu xanım. Vaxtında üstən düşməsə, yəni bir qədər də yubadarsa, artıq xanım, üzr istəyirəm, addım belə atmağa, yəni pampersə yəni, məcbur qalacaq ki, pampersə keçsin. Bu xanımların çoxu gəlir, yəni deyir ki, xanım, məndə həkimlik miyomum var, miyomdan əməliyyat oldum, bu şikayətim keçmədim, heç bir əlaqəsi yoxdur, məndə sallanma var idi, sallanma əməliyyatı oldum, yenə eyni qayda sizi qaçırdıram. Mən üzr istəyirəm, həmin o keçirdiyi əməliyyatların hər hansı bir təsir nəticəsində davam edə bilərmi bu? Daha da kəskinləşəcək. Daha da kəskinləşəcək. Əməliyyat olunub. Amma xanımlar əməliyyat olunduqdan sonra gözləyirlər ki, bu şikayətdən düşünürlər ki, miyom bu CD qaçırmaya səbəb olmuşdur. Miyomlar çox zaman CD qaçırmaya heç bir əlaqəsi olmur. Amma yanımıza gələn xəstələrin 90%-ə mi deyərdim ki, həkim bəs məndə miyom aşkarladı, miyoma görə əməliyyat olunub ki, CD qaçırmam, yəni keçsin, amma keçmə, daha da pisləşmişəm. Yəni, bu cür xanımlar ən qədər də, yəni, bizə müraciət edənlər. Üzr istəyirəm, onu, o səhv məlumatı müəyyən həkimlər olaraq verirlər. Bəli, miyom gigant formada olarsa, çox böyük olarsa, o zaman müdaxilə təsir edə bilər, yəni, CD kisəsini baskı edə bilər. Adi, yəni, 5 santı, bir də miyomun yerləşməsi var, yəni, miyom uşaqlığın içərisində, yəni, qatlarında yerləşə bilər, daxilində yerləşə bilər, xacı doğru yerləşə bilər, ön divarda olarsa və CD kisəsinin üstünə baskı, gigant miyom olarsa, o zaman CD qaçırma səbəb ola bilər. Yəni, bu da 50-50-yədir. O demək deyil ki, istənilən miyom problemindən, əməliyyatından sonra siz bundan qurtulacaqsınız. Bəli. Burada yəni, xanıma məlumat verilməlidir ki, yəni, bu əməliyyatlardan sonra sizin CD qaçırmanı keçməyəcək. Çünki xanımın CD qaçırması konservativdir, müalicə yolunlardan qalxacaq qısa müddət ərzində. Yəni, ondan doğru düzgün dərmanın dozası təyin olunacaq, amma bu müayənədən sonra, bayaq ki, danışdığım cihaz müayənəsindən sonra, orada xanımın CD kisəsinin həcminə baxılacaq. O cür, bu şikayət olan, çünki bu şikayət olan xanımların CD kisəsinin həcmi get-getə balacalaşır. Artıq, yəni, normada bizim CD kisəsinin həcmi 400-450 yarım litr olursa, yəni, yarım litrdən bir dolduqda biz CD-yə çıxmaq hissimiz gibi, bu xanımlarda 100 milli oldu, CD kisə yığılır, qeyri-adi olaraq yığılır. Beyni saymır, yəni, beyninə siqnal gəlmədən CD kisə yığılır və CD-yi xaric etmək istəyir. Bu xanımlarda biz onu biz xüsusi dərmanı, bu xanımlar cərrahi ilə müdaxilə kömək etməyəcək. 10 dəfə əməliyyat olunsalar belə, əksinə daha da şikayəti, yəni, art-artda, yəni, qabağın daha da artılmış olacaqlar. Davam eləyəcək. Bəli. Yəni, xanım, bilmirəm, Bakıda mı, yaşlı rayonda müraciət eləsin bizə, biz ona, yəni, arxayınlıqın kömək edəcək. Yəni, cərrahi müdaxiləsizdir, yəni, xanımın çox güman ki. Cərrahi müdaxiləsiz ona kömək olunacaq. Cərrahi müdaxiləsiz. Mən buradan hələ Zeynəb xanımada və bizi izləyən, bu problemi yaşayan digər xanım izləyicilərdə səslənim.
bu həftənin sonuna qədər tam ödənişsiz konsultasiyadan yararlanmaq imkanınız var. Buyurub, International Medical Center 1-ə üz tuta bilərsiniz və orada Aygün xanımın qəbulunda olaraq sizə həm dərdinizi danışa bilərsiniz, həm məsələnin çarəsi barəsində sizə məlumat verilə bilər. Bu şəkil qoyulub, bu şəkil nədir? Mən sidik səsindən botoks inyeksiyası. Yəqin ki, xanımlarımız bunu duymuş olarlar ya duymamış olmayı, xəbərləri yoxsa məlumat verim. Bəzi yaşlı xanımlar vardır ki, yəni dediyim kimi, sidiyə gələndə sidiyin çatdıra bilmirlər. Sidiyin gəlməsi ilə axması çox saniyə çəkir xanım və məcburiyyət qarşısında xanım, üzr istəyirəm, pampersən gəzməyə məcbur qalır. Və xanımlar, mənə bu cür məcburiyyət xanımlar yalvarırlar ki, həkim, mən bu şikayətin bir dəfəliyi qutarım. Yeri gəlmişkən, sizdə əməliyyatları xüsusən dərimdə tərtib edirsiniz, əmi? Bəli, vardır. Ayın sonuna kimi vardır. Ayın sonuna qədər bundan istifadə edə bilirlər. Bəli, var, hə. Yay olduğu üçün, yəni məlumdən tətilə çıxdığı üçün istəyir ki, yararlansınlar xanımların çoxum. Yəni, bu kimi şikayəti olan xanımlar, dediyim kimi, sidiyə gələndə, yəni yaşlı xanımlar gəldikləri zaman üzr istəyirəm. Yay olduğu üçün çox pis iyi gəlir xanımlardan üzr istəyirəm. Davamlı pampersdədir, həmin nahiyyələr qızartır, qabarmır, köbudlaşmır, yaralar neçəsində məcbirdir və xanım artıq gəldiyi zaman deyir ki, həkim, mənə əməliyyat elə, mən bu şikayətdən qutarım. Və bu xanımlara biz başa salaq ki, yəni hər sidiyi qaçırma, yəni əməliyyatla aradan qalxmır. O bayaq dediyimiz üç növdən? Birinci növündə, yəni öskürdü, asqırdı, ağır bir şey qaldırdı, yer edir zaman sidiyi qaçırma baş verərsə, həmin o şikayət 15 dəqiqə ərzində narkozsuz, yəni ümumi narkoz almadan 15 dəqiqə ərzində o cür şikayəti xanım bir dəfəli həll eləmiş olur. Artıq xəstəxanadan çıxanda xanım anadan gəlmiş kimi necə desəm, o formada çıxır və bu cür xanımlar şikayət, yəni bizə müraciət eləyəndə tələsirəm ki, xanımı tez bu sevinci bəxş edeyim və xanım o çıxıb gedib gələndən sonra inanın bir həftə, 10 gün haradan hara, yəni nə burada, yəni hansı ki xanım davam pampersdədir və artıq pampersdədir, yəni həyat tərzin davam edir. Yəni əməliyyat anından etibarən artıq bu problem bitirilər mi? Yəni xəstəxanadan çıxanda bu problem artıq olmur, yəni o dərəcədə, yəni necə anadan gəlmə olubsa, normalda, yəni alt bezsiz, normal 4-5 saatdan birisi deyə gəldiyin normal adamlar kimi ayaq olunan gedirsə, o formada anadan gəlmə olur xanım. Yaxşı, indi ortada bir məsələ var, Aygün xanım bunu açıqlayır, bunu deyir, məlumat verir, yaxşı, bu əməliyyat belə seyirli çubuğun olan bir şey deyil də, bunun bir gedişatı var. Necə xəstə üçün bir çox komfortlu bir əməliyyatdır. Xəstə üçün deyirəm, yəni çox komfortlu. Xəstə həmin gün xəstəxanada qalmır, 2-3 saatın evinə gedə bilir. Həmin gün istədiyi yerə, hər yerə gedə bilər. Evdə məlumat verməsə ki, əməliyyat olunmuşam, üzr istəyirəm, heç kim bu xanım əməliyyat keçirdib. Yəni çox kiçik bir müdaxilə ilə, vaginal yoldan 1 santı bir kəsiklə, o da bizə lazım ki, xüsusi implantora yerləşdirilməsi üçün. Biz ona meş deyirik, setka deyirlər onun adına. Yerlik yerləşdirmə ilə. Bəli, yerlik yerləşmə ilə deyirik. Bəzi hallarda çox zaman xanımlarda bu şikayətlə əlaqədar sidik sallaması olur, uşaqlıq sallaması olur, üzr istəyirəm, düz bağırsaq sallaması olur. Zamanımız çatsa, indi hamısının haqqında həm görüntü olaraq danışacağım. Və yəni yanaşı olaraq 2-3 əməliyyat icra olunarsa, bu zaman biz spinal anesteziya, yəni onurğa sütununa müdaxilə etməkdən, yəni bu beldən aşağı deyirlər. Bəli, beldən aşağı, yəni müdaxilə nəticəsində dediyim sadaladığım 2 əməliyyatı, 3 əməliyyatı, 4 əməliyyatı eyni zamanda edə bilirəm. Çox zaman doğumlardan bitirmiş xanımlar həm bu şikayətlə, sidik qaçırma şikayətinə üzr istəyirəm, həm də uşaqlıq yolunun bərpası, yəni aralıq cırıqlarını aradan qaldırması əməliyyatında eyni zamanda aradan qaldırırıq. Yəni bu kimi əməliyyatlar icra olunur. Yəni o zaman artıq biz spinal anesteziya. Tək bu əməliyyat icra olunarsa 15 dəqiqə əməliyyat. O zaman biz yerlik keyitmə ilə bu əməliyyatı icra edə bilirik. Bu əməliyyat zamanı siz tordan mı istifadə edirsiniz? Tor, onlar tor deyirlər, meş deyirlər, implant deyirlər. Yəni kim nə cür işləyir, yəni həmin eyni şeydən danışılır. Dediyim kimi, bəli, prinsip eynidir, əməliyyat eynidir. Və dediyim kimi, xəstə üçün çox komfortlu bir əməliyyatdır. Orada yəni uğurun 50% həkimdə, 50% qoyduğumuz implantın keyfiyyətidir. Çünki o həmin ora hazırlamış o meşlər, o nahiyyə üçün xüsusi hazırlamış meşlər olmalıdır. Xüsusi hazırlanmış ki, yəni bədən onun bəli, qəbul eləməlidir. Şəkər xəstələri belə, nə bilim, ürəyində 7-8 sent. Çünki mənim xəstələrim çox ağır xəstələrdir. Yəni onların hamısından, yəni bütün, yəni heç bir yəni əks təsiri bu xanımlara bu əməliyyat olmaz deyə bir şey yoxdur. Yəni bütün xanımlara, şəkəri, ürək problemi olan xanımlara yəni bu əməliyyat icra edilə bilir. Deməli, o bayaqdan danışdığımız və qadınların aylarla, hətta illərlə əziyyət çəkdikləri o sidiyi qaçırma deyilən bir problemin bir növündən danışırıq. İlk növ, yəni hərəkət zamanı, hərəkət zamanı, hər hansı bir zamanı, bəli, qəfildən asqırdınız, öskürdünüz, nəsə ağır bir şey qaldırdınız, nəsə bir cəld hərəkət elədiniz. Bu zaman yaranan sidik qaçırma problemləri cəmi 15 dəqiqəlik bir müdaxilə ilə narkozsuz 15 dəqiqəlik
invaziv bir müdaxilə ilə aradan qaldırılır. Dediyim kimi, xəstə üçün çox komfortlu bir prosedur kimi gedir. Amma həkim əməliyyatdır, əlbəttə əməliyyatxanada icra edilir. Bir dəfəlikdir mi? Yoxsa məsələn 10 ildən sonra təzədən? Yox, bu əməliyyat bir dəfəlikdir. Yəni, ginekologiya deyim, tibdə əməliyyatdır ki, mən bu əməliyyata tam zamanı, tam qarantiya verirəm. İmumlə bu əməliyyata. Digər əməliyyatlar, yəni tibdə qarantiya yoxdur, amma bu əməliyyat yeganə əməliyyatdır ki, ürəklə mən o xəstəyə yəni deyirəm ki, çalış, gəl, yaralanma əməliyyatdan olsun, o sevinci yaşar. Mən ömürlük əməliyyat, bəli. Olmaz dediyiniz xəstələr olur mu? Bəs onu deyirəm ki, elə xəstə var ki, gəlir mənə yalvarır ki, həkim mənə əməliyyat edir, mən də filan qohumunuzu eləmişsiniz, bu xanım, yəni mən də gəlmişəm, elə o xanıma deyirəm ki, siz əməliyyatlıq deyilsiniz, mən olmayayım, başqa bir həkimə getsəz, kimsə sizə əməliyyat desə, qəti şəkildə razılaşmayın, çünki əməliyyat sizi daha da pisləşdirir, sizin həlli yollarınız başqadır. Səbəb başqadır. Yəni o xanımda əgər o CD-yə gəlməsə ardından, CD-yi qaçırdırsa, bayaq zəng vuran xanım ikinci kimi, ikinci növ, bəli, ona biz deyirik, təcili tipində CD-yi qaçırma. Burada çox birinci, yəni konservativ, yəni dərman müalicəsi. 2 ayını, 3 ayını tək bir doz, yəni gün ərzində bir dəfə yəni içilən dərmandır. 3 ayımı, 2 ayımı, 6 ayımı yəni içiləsə o xəstənin şikayətini və CD kisəsinin həcminə bağlıdır. Əgər xanım nə qədər gecikdirərsə, CD kisəsi get-gedə büzüşür, balacalaşır. Yəni yarım litrdən gəlib düşür 200-lərə, 150-lərə, 120-lərə, 100-lərə düşür. Bəli, artıq 100 milli CD oldu, CD kisə qeyri-adi olaraq yığır, həmin o CD-yi xaric edir. CD kisəsini CD depolamağa, toparlamağa qoymur. Yəni bu kimi ona həmin bu şikayətin ağırlığına görə biz yəni dərmanın müddətini xəstəyə deyirik ki, 3 ayımı içəcəksən bu dərmanı, 4 ayımı, amma içdiyi andan artıq bu şikayət olmur. Yəni amma məsələ burasındadır ki, həmin o ikinci növ dediyiniz CD qaçırma zamanı da çarə var. Yəni orada var, da demirsiniz ki, yet bunun nəticəsi olmayacaq. Xəstə var ki, dərman içmək istəmir. Deyir ki, mənim artıq mədəmdə problem var. Mən artıq indiyənə kimi bir neçə orqanımdan müalicə alıram. Bu məqama biraz reklamdan sonra aydınlıq gətirək. Qısa bir reklam fasiləsinə ayrılırıq. Aygün Səlimova studiyamızdadır. Reklamına qayıdıb danışacağıq. Uroginekoloq Aygün Səlimova bugün studiyamızın qorağıdır. Müzakirə mövzumuz bu CD qaçırmalar barəsində danışırdı. Bir də qadınların üzləşikləri deyərək belə deyək də problemlər var. Onlar da toxunacaq, onlardan danışacaq. Müalicədən danışırdıq. Məsələnin əməliyyat tərəfi barəsində Aygün xanım dedi ki, o 3 qrupa ayırmışdıq. Əgər birinci qrupa belə deyək, aid olan əlamətləri yaşayırsınızsa, siz cəmi 15 dəqiqə ərzində bu problemdən bir dəfəlik qurtula bilərsiniz. Ömürlük, ağrısız, narkozsuz. Xəstəxanada qalmaya gərək qalmadan. Yəni, gəlib səhər gün orta evdən çıxıb gedə bilirlər. Mən sizə bu sual verəcəm. Belə əməliyyatlarda olur mu ki, məsələn, deyək ki, CD qaçırırdı, bunun qarşısını aldınız. İndi də CD-yə gedə bilməsin. Belə fəsadlar ola bilərmi? Olsa da, baxır o nəyə qarşıdır. Yəni, bu danışdığım tot əməliyyatına deyil, amma ginekoloji böyük əməliyyatlardan sonra olur. O da xanımın CD kisəsində hər hansı bir infeksiya bağlı ola bilir olsun. Yəni, hər hansı torun istifadəsindən sonra yox, və s. bunlar olmur. Yox, yox, əgər həkim öz işini normal yəni, bilirsə, yəni, praktikası varsa, yəni, bu işi davamlı icra edirsə, həkimdə problem yaşamır. Mənə əksinə, yəni o şikayəti əməliyyat olunub, CD-yə çıxa bilməyən xanımlar müalicədir, biz onu düzəldirik. Aydındır. İkinci qrupun müalicəsindən danışaq. İkinci qrupun dediyim kimi, ilk öncə dərman müalicəsindən, hansı ki, təcil tipində CD gəldi, gəlmək ardından xanım CD-ni çatdıra da bilər, çatdırmaya da bilər. Bu sizin sahənin müdaxiləsinin nəticəsində olur, yoxsa nevroloqlar buna? Yox, yox, yəni bizim. Yəni mən danışdığım hansı özümüzə aiddir bəlim. Birinci konservativ olur ki, yaşlı xanımlar hansı ki, mədəsi dərman içməyə yararlı deyildir və yaxud da özü dərman içməkdən artıq neçə illərdir hər hansı bir şikayətinə görə dərman qəbul etmişdir. Dərman içmək istəmir. O zaman biz xanımın bəzən də şikayət çox ağır olanda bu xanımın dərman müdaxiləsi kömək olmur. O zaman biz CD kisəsinin içərisində botoks deyilən bir inyeksiya var. Nazik, yəni bir ucu bir başına yəni işıq olan bir cihazla, stetoskopla içərisinə. CD kanalından daxil olunur. 5 dəqiqəlik bir prosesdir. Və yəni daxili anesteziya altında yəni, icra olunur. CD kisəsinin içərisində botoks inyeksiyasını 20-30 nöqtəyə biz paylayırıq və əməliyyat bitəndən 2 həftə sonra artıq bu şikayət olmamış kimi xanım normal həyatına 2 həftə ərzində həmin vurduğumuz dərman öz effektini göstərməyə başlayır. Botoks dediyiniz, botoks, belə deyək də. Bəli, hansı ki, kosmetologların istifadə etdiyi prinsipin eynisi. Prinsip nədir burada? Niyə istifadə edirsiniz ki, onun prinsip nədir burada? Dediyim kimi, botoks bildiyimiz kimi əzələni müvəqqəti olaraq iflic edir, yəni dəyandırır. Boşaldır, əzələ boşaldır. Boşaldır, rahat, bəli.
Bu sidik kaçırma ikinci tipinde, yani təcil tipinde dediğimiz gibi sidik səsi qeyri-adi olarak, ani olarak yığılır. O kadar güclü yığılır ki, xanım sidiyi saxlaya bilmir artık, yani sidiyi xaric edir. Əzələr, yani burada qeyri-adi olarak beyni saymadan, əzələrin innervasiyasının problem yarandığı için əzələr dayanmadan idmançılar üzü sistem işleyir, dayanmadan yığılır. Botoks injeksiyasını biz de yani 20 noktaya dağıdaraq həmin əzələrini rahatlaşdırırıq. Yani artık sidik isə rahat sakit durabilir ki, sidik içərisində depolansın. Beynine signal geldiği zaman, o zaman xanım sidiyini xaric edə bilir. Üzr istəyirəm, üzdə aparılan botoks terapiyası müəyyən müddətli aparılır. Məsələn, 6 aylıq, 5 aylıq. Sidik sesindən aparılan da müvəqqətidir. Onun dozası var. 6 aydan 9 aylıq, 1 illik. Sonra yeniləyirsiniz mi? Olur, bax, olur. 1 il vuruldu, xanım tam rahatdır. 2-ci ildə icra olunur. 3-cü ildə gərək ola da bilər, olmaya da bilər. Artıq bu özü həm müvəqqətdə olsa müalicəvidir. Başa düşdünüz? Yəni sidik sinir bədən artıq özünü ona öyrəşdirir. Yəni 2 3 ay çox zaman gərək olmur. Yəni 2 il 1 il olundu, 2-ci ildə icra olunur. 3-cü ildə olan xanımlarımız çox minimaldır. Yəni ehtiyac olanlar da var, olmayanlar da var. Yəni 4-ə 5-ə gərək qalmır. 6 aydan bir eləyirsiniz yoxsa? 9 aydan bir ilə kimi. 9 aydan. Bir ilə kimi. Aydındır. Çox rahat bir prosesdir. Yəni xanım nə dərman qəbul edir, nəsə bir cərrahi müdaxilə edir, heç bir şey etmir. 20-30 nöqtəyə vurmaqla bu prosesdən azad olunur. Mənim bu yaxınlarda bir yaşlı xanımım vardı. Yəni çox böyük bir açıq ürək əməliyyatı keçirmişdim. O xanım həm ağır kilolu bir xanım idi. O xanım da öskürərkən, askırarkən, nə bilim bu şikayət də vardı. Sidiyini saxlaya bilmirdi. Bu şikayətdən sonra ürək problemindən sonra bu şikayət daha da artmışdı. Çünki sidiqovucu dərmanlar qəbul edir xanım ürəyinin şikayətinə əlaqədar. O xanım gəldi, bizim efirdən danışıqlarımıza qulaq asıb, sidik səsin boyuna dolğu istədim. Başa saldım ki, gəlin biz buna meşi qoyaq, onu bunu istəmədilər. Həmin biz sidik səsinin, yəni bu da var bizdə. Bunu ancaq biz çox zaman yaşlı xanımlara yox, ailə qurmamış xanımlarımıza biz bunu icra edirik. Var 12 yaşında, 13 yaşında, 14 yaşında yəni qız uşaqlarımız ki, uşaqlıqdan da bunlarda. Güldüyü zaman ani olarak özü sidiyin bir səsin yox, hamısını qaçırdır. Məktəbdə utanır falan, odu budu gülərkən. Normal proses deyil axı. Normal deyil, əlbəttə artıq bu anadan gəlmə, bunun əzələ bağ aparatı, yəni genetik yapısı deyirlər türklər buna. Normal sağlam deyildir. Yəni ona dəstək kömək lazımdır. Əlbəttə yəni biz onun həmin o cərrahi müdaxiləni vaginal yoldan apardığımız üçün apara bilmirik. Həmin iştetkasını qoymaq. Biz ona 6 ildən 8 ilə kimi çəkən dolğu maddəsi var. Sidik səsinin kanalına daxil olaraq nazik, yəni qələm kimi başına işığı olan bir cihaza giririk. 4 nöqtəyə həmin o dolğu maddəsini vururuq. Artıq xanım bu problemdən azad olur, amma 6-8 il müddətində həmin müddətdən sonra həmin o dolğunun tərkibi ziyansızdır. Hialuron turşusudur, amma iri molekulan işləmiş bir hialuron turşusudur ki, bir, yəni 6 ilə kimi qala bilir. Və 6 ildən sonra bunun bir 30%, 40% bədən tərəfindən sorulduğu üçün yenidən bu şikayət təkrarlana bilər. Siz tezdən edirsiniz. Bəli, tezdən gərək də ola bilər. O zaman artıq ana olmuş ola bilər. Biz ona cərrahi müdaxilə ilə, yəni bir dəfəli aradan qaldıra bilirik. Yəni bu kimi işləmlərimiz çoxdur. Yəni xanımların dediyim kimi yaş həddi var, həyat tərzi var, gələcəkdə ana olmaq istəyi var mı? Bütün bunlar hamısı hər xanıma görə individual olaraq yanaşılır, seçilir, doğru düzgün yolu hansıdır. Yəni bizim otağa qəbul olan xəstə otaqdan narazı yəni çıxmayacaq. Yəni bu şikayətini yəni qoyub çıxacaq. Aydın, mən belə anladım ki, o üçüncüdə də artıq hər problemə uyğun olaraq ayrıca müdaxilə edirsiniz və məsələni belə həll edirsiniz. Bəli, çeşidlərimiz çoxdur. Aydın. Yəni yadıma düşdü bir-bir deyirəm. Mən bunu da səsləndirim. Söz gedən məsələlərlə bağlı müraciət etmək istəsəz, həftənin sonuna qədər, yəni ayın da sonuna qədər həkim konsultasiyası, həkim məsləhəti tam ödənişli olacaq. Bundan yararlana bilərsiniz. Və eyni zamanda əməliyyata ehtiyac duyularsa, yəni bunlar da əməliyyat sayılırlar. Bu 15 dəqiqə deyilməyinə baxmayaraq, bunlar da bir əməliyyatdır. Bunlardan da məhz xüsusən endirimlərlə yararlana bilərsiniz. Ayyun xanım bunu da sizin üçün həyata keçirəcək. Ünvan da ekranda təqdim olunur. International Medical Center 1-ə üz tutmaqla telefonlar da var. Birbaşa zəng vuraraq siz məlumat əldə edə bilərsiniz. Hə, gəldik ki, həmin o orqanların qısa olaraq bundan da danışaq, birazdan vaxtımız yetinəşəcək. Nə qədər zamanımız var? Var, var, hələ var, bir hələ varımız. Ümumiyyətlə, çanaq orqanlarının sağlaması dedikdə bura aiddir. Yəni mərkəzi orqanımız uşaqlıq. Uşaqlıq yolum, sidik səsim və düz bağırsaq. Yəni bu orqanlar bir-birlərindən qonşu yerləşmişdir və bir-birini tutub saxlayır. Bəli. Eyni əzələ ilə bədənin güclü əzələsi ilə fiksasiya olunmuşdur.
bu orqanların hər hansı birində cərrahi müdaxilə aparılarsa, o zaman həmin orqan tutan qarın boşluğundan əzələ bağ aparatı kəsilir və bu zaman əməliyyat, daha indi məlumat verəcəm, bir körpünün hər hansı bir dayağı zərər görərsə, necə, yəni artıq körpü yararsız bir hala düşür, bu orqanlarda da eynidir. Yəni bunlar qonşu orqan olduğu üçün eyni əzələrlə... Domino effekti yaradır da, yəni biri geçsə, bir üstlərdə... Bəli, zəncir var. Birinə problem yarandığı zaman zamanla da digər orqanlarda bu istirahət edir. Yəni bizim digərlərindən fərqimiz odur ki, biz yəni çanaq boşluğunda, çanaq... Göbəkdən aşağı sadaladığım bu orqana hər hansı birinə cərrahi müdaxilə apararıqsa, işimizi o qədər yəni qanatlı görür ki, müəyyən müddət sonra digər orqana problem yaranmasın. Onu biz hansı üsulla edirik? Yəni dediyim həmin o meşlərlə. Əgər tutaq ki, uşaqlıq... Meş dediyiniz belə deyək, torlarla. Torlarla, bəli, torlar. O torlar da dediyim kimi həmin nahiyələr üçün xüsusi hazırlanmış torlardır. Yəni sırf həmin nahiyə üçün... Onların da prinsipi, yerləşdirmə prinsipi bayaq sidik aşırılığı figurların müxtəlifdir, yəni əməliyyatın icra olması müxtəlif, fərqlidir yəni onlar. Material olaraq eynidir, bəli. Çanaq boşluğu üçün hazırlanmış. Silik kanalı üçün uzunsa bu 30 cm ölçüsündə olur. Yəni onlar da mı narkozsuz yerləşdirilir? Qarın, baxır indi əməliyyatın həcminədir, nə əməliyyatda icra olunur. Tutaq ki, uşaqlıq çıxarılıbsa, hər hansı bir səbəbdən uşaqlıq yolu qalır. Və uşaqlıq yolu asılmazsa, zamanla uşaqlıq özü ilə, bu, indi sözüm yarımçıq qaldı, bu ekranda getdiyi üçün bu sadaladığım bir yax tot əməliyyat, setka, silik kanalına qoyulan əməliyyatdır bu. Bayaqdan danışdığımız əməliyyat qoyulur, əmə? Bəli. Bayaq bütün müzakirəni eşidənlər, amma məsələdən o qədər də xəbərdar olmayanlar. Yenidən həmin o prosesi izləyə bilərsiniz. Yəni, sidik qaçırmadan əziyyət çəkənlər də bu sözgədə müdaxilən eləyirlər və 15 dəqiqə ərzində bu problem aradan qaldırılır. Qaldı ki, o orqanların... Orqanların uşaqlıq çıxarılıbsa hər hansı səbəbdən uşaqlıq yolu qalır. Uşaqlıq yolu əgər əməliyyat zamanı, əməliyyatın uşaqlıq çıxartma əməliyyat bitmir. Əməliyyatın ikinci etabı da var. Çox zaman bizdə uşaqlıq çıxarıldı əməliyyat bitir və uşaqlıq yolu zamanla 6 ay olan var, 3 ayda olan var, əməliyyatın 1 ayında da olan var, 5 ay sonra da olan var. Artıq uşaqlıq yolu özünə sidik səsini alıb gəlir, bağırsağı alıb gəlir və yenidən, özür istəyirəm, ayılğan arasından bir şar kimi, bir yumuşaq bir şişkinliyə çıxır və xanım gəlir ki, mən uşaqlıq salamam vardır, əməliyyat olundum, doktor. Bəs məndə yenidən bu şikayət əməliyyat, bu nədir? Müayinə zaman aydın olur ki, uşaqlıq çıxarılıb, yol sidik səsinə, bağırsın birlikdə artıq xaric olunmuşdur. Amma biz uşaqlığı çıxardığımız zaman öz işimizin qanaatlı gör ki, xəstə bir üstümüzə şikayətə gəlməsin ki, mən bir il bundan qabaq 6 ayımız əməliyyatı olundum, uşaqlığı çıxartdım, amma indi hal-hazırda mənim yenə yəni, nə sallanır orada məndə? Danışdığım əməliyyat budur, uşaqlığın sallanması. Baxın, necə zamanla... Çıxarılmayıb, amma yenə də bu problem ola bilir. Bu şikayətdə indi dediyim kimi xəstəyə görə baxılır. Əgər uşaqlıq sağlamdırsa, uşaqlığı çıxartmırıq. Uşaqlıqda yəni qalınlaşma, polip, miyom, qanama verən miyom, xərçənin gedən bir şey yoxsa uşaqlıq çıxarılmır. Yox, əgər uşaqlıqda bir patologiya problemi varsa uşaqlıq çıxarılmalıdırsa, uşaqlıq çıxarıldıqdan sonra həmin burada uşaqlıq yolu qal, o mütləq asılmalıdır. Asılmadığı zaman dediyim kimi, bax, sidik səsini özü ilə gətirir, bağırsağı özü ilə gətirmiş olur. Deməli, əslində, orqanizmin, belə deyək də, deyək ki, bir-birini tutub saxlayırlar orqanlar və ortada olan bir orqanın olmaması o bizlərin də məntiq etibarindən, belə deyək də, aşağı doğru meyillənməsini gətirib çıxaracaq. Bu problem budur, sallama dediyimiz problem budur. Bəli, budur. Və sizin burada məqsədiniz odur ki, onları mexanik üsulundan tutub belə yerə bağlayasınız ki, onlar oradan düşməsinlər. Tək şəkildə, elə bir ki, hər hansı bir orqanı kimsə altdan bu formada tutub, dəstəkləyirik altdan onları. Artıq, yəni, xanım ağır qaldırsa da, öskürsə də, nə bilim, qəbiz olsa uzun müddət, yəni, bu şikayət yenidən təkrarlanmayacaq. Nə bu orqanı, nə digər bir orqanında. Yəni, bu şikayət olmayacaq. O torlar var, o torlar istifadə edirsiniz və siz orqanizmdə indi problemin ağırlıq dərəcəsindən asılı olaraq az ya da çox onlardan istifadə edirsiniz də, yəni, biri qorusu, ikidən qorusu, bilmirəm indi. Bunu qadın öz bədənində bir narahatlıq kimi hiss etməzmi? Hiss etmir, qəti şəkildə. O qədər əməliyyat olur da, o qədər... Xeyr, hiss etmə qəti şəkildə olmur. Yəni, o çöldə olmur, dərdə olmur, xüsusi onun qatları var, xüsusi bağları olan fiksasiya olunur və heç bir xəstə, heç bir xanım onu hiss edə bilməz belə, istəyir nə olsa belə, mümkünatı deyil. Xeyr. Artıq bu əməliyyatlar, deyim ki, xəstə həftələrlə yataqda qalır,
qəti şəkildə bu əməliyyatlar çox kiçik kəsiklərlə tez xəstə ayağa qalxır, tez özünü toparlayır. Yəni bu uşaqlı çıxaldı, uşaqlı yolu asıldı, siliksiya asıldı. Bu hamısı icra olunsa belə, yəni 3-4 əməliyyat birlikdə maksimum xəstə özün 2 günə tam rahat gündəlik normal həyatına qayıda bilir. Əvvəlki əməliyyatlar kimi xəstə yataqda qalsın, həftələrlə ayağa qalxmasın. Dur. Əksinə biz xəstəni əməliyyatın sabaha günü aktivləşdiririk ki, yəni normal, yəni bu əməliyyatlardan deyil və ağrı kəsici də cəmi 2 gün. Yəni bu xəstəxanada yəni icra oluna bilər. Ağrısız demək olar. Yəni xəstə üçün tez toparlayan əməliyyatlardır bunlar. Və əlbəttə ki, şikayət bir də geri dönmür, təkrarlanmır. Bir dəfəlikdir. Bir dəfəlikdir. Yaxşı, deyək ki, məsələn, bir qadında bunu 40 yaşlarında bu əməliyyatı icra elədiniz. Yəni ömürlükdürmü həmin o torların ölçüsü ya da torlar nə məxəllini yerinə yetirir? Sabah ola bilərmi ki, onu dəyişdirmək məcburiyyətində qalasınız? Dəyişmək məcburiyyətində dedikdə, əgər infeksiyalaşma yoxdursa, orada bədəndə yəni bir problem yaratmayıbsa, təmiz qoyulubsa, normal, yəni vaxtı keçməmiş meşdən istifadə olunsa, heç problem həyata boyu yaranmaz. Bir dəfəlikdir. Yox, bir dəfəlikdir. Yox, əgər əməliyyat olundu, xanım həmin gün getdi, yenə ağır iş qaldırdı, nə bilim 1 ay 40 gün müddətində, 60 gün müddətində xanım əməliyyatın sözünü qorumalı. Əməliyyat uğurlu keçə bilər, əməliyyat uğurlu oluna bilər. Amma əməliyyatın 40-60 gündə xanım getsin yenə, yəni kənddəmi, rayondamı ağır işə başlasın, mən özüm ağrım yoxdur falan. Setka, yəni meş, tor ora qaynayıb qarışmayana kimi, qaynayıb qarışmayana kimi, ora möhkəmlənməyənə kimi biz xanıma 2 kilodan artıq yəni yük qaldırmaq, ağır işləri görməyə qadağan qoyuruq. Xanım buna icazə elədisə, əlbəttə, o xanımın ömrü bu şikayətə getdi. Yox, əməliyyatın səhərsi günü ağrım yoxdur, getdi, yenə gündəlik həyatına qayıtdı. Elədisə, əlbəttə ki, əməliyyatda problem yarana bilər. Bu danışdığım 4 qollu setkadır. Bu, siliksiyasının altına qoyulan bir setkadır. Bizim bir şəklimiz vardı, bir zəhmət olmasa siliksiyasının sağlanması, onu bir göstərək. Dostlar, təqdim edin, həmin ərəfədə bizə zəngləri də gəlir, bəzi izləyicilərimiz canlı efirdə sual verməkdən çəkinirlər. Amma hər kəsə də zəng vurulacaq və bu problemlər barəsində danışılacaq. Onu da diqqətinizə çatdıraq. Söhbət qadınlarda silik açırma və ardından da məhz həmin orqanların sallanmasından gedir. Bugün bizim müzakirə mövzumuz məhz bu yöndədir. Qonağımız da Aygün Səlimovadır. O torlardan danışırdı. Bu torunu deyirdiniz. Bir dənə şəklini, o silik sesini sallanması şəklini göstərək, yəni görsünlər ki, nədən danışırıq, sonra bu şəklə qayıdaq. Gəl, belə eləyək, ən yaxşı belə eləyək. Reklam fasiləsində həmin şəkli təqdim edəcəklər. Biz indi reklama çıxmalıyıq. Reklamdan qayıdandan sonra biz o prinsipi izah eləyərik ki, silik sesinin altına o necə yerləşdirilir. Əgər diqqətsiz yerləşirlərsə, yəni bunu xam adam eləyərsə, fəsad olarmı, olarsa nə olar? Tamam. Bu peşəkar necə məlidir, bunu da vurulayacaq. Cərrah uruq, ginekoloq Aygün Səlimova suallarınızı aydınlıq gətirəcək yenə də. Biraz vaxtımız olacaq və sonra digər qonağımızı dəvət eləyəcək. Qısa reklam fasiləsi var. Cərrah uruq, ginekoloq Aygün Səlimova ilə bərabər bir 5-6 dəqiqə ərzində də biz o bayaqdan danışdığımız məsələlər və onların çarəsi barədə danışacağıq. Aygün xanımın sözü yarımçıq qaldı. Reklamın əvvəl o prinsip barədə danışırdı və torların istifadəsi, doğru istifadəsi və s. bunları vurguluyurduq. Demək istəyiniz nə idi? Bayaq danışdım CD qaçırmadan, CD öskürərkən, askırərkən ora biz tot əməliyyatı, yəni 15 dəqiqəlik. Bu isə CD kisəsinin sallanmasıdır. Bu şikayət olan xanımada nə olur? Ayaqların arasında, yəni əlləri ilə bir yumru şişkinlik, yumşaq bir şey hiss edirlər. Təbii ki, bu birdən-birə olmur. Yəni yatdığı dövrdə belə bir şey var. Yox, heç bir şikayət birdən-birə. CD qaçırma da birdən-birə olmur. Zamanla, yəni bir də arada bir öskürdüyündə, sonra hər öskürdüyündə, sonra artıq güldüyündə, yer ediyində, yəni artıq gedir. Nə zaman həkimə gələnə kimi o şikayət daha da kəskinləşir. Yəni yerində qalmış bir şikayət. Kisəsinin sallanması da eyni. Çox zaman silik kisəsinin sallanması tək baş vermir. Yəni bu özündən silik sallandığı zaman dediyim kimi eyni əzələlərlə fiksasiya olunduğu üçün silik kisə sallanarsa özünün uşaqlığı da artır. Uşaqlıq sallanarsa özündən düz bağırsağı da artır. Və artıq xanım, yəni gecikmiş şəkildə həkimə gələrsə, məcburiyyət qarşısında ayaqlar arasında, yəni uşaq başı kimi üzr istəyən bir yumru bir şey yəni görünür. Xanım üzr istəyən əllə onu yəni içəri itəlir. Yəni ayaq solduğu zaman yəni oradan xaric olub sallanır. İnanın, xəstələr bizə bir sansı halda gəlirlər. Artıq həmin o çölə çıxan o dediyim kimi yumru bir şeyin üzərində yaralar açılmış, yəni eroziyalaşmış, köpürdaşmış, yəni əl vurmaq belə ödəmləşmiş formada olur. Artıq ağrıya-ağrıya məcburiyyət qarşısında onu həkimə, yəni axıra tapıb gətirirlər. Səbəb nə olur? Qorxurlar, utanırlar, yoxsa yəni, belə məlumat əldə edirlər ki, çətin həll olduğunu düşünürlər, yəni əməliyyatdan çıxmayacaqlar, narkozdan qorxduqlarını yəni söyləyirlər. Yəni bu formada hələ də bir şikayətə görə və əməliyyat olunduqdan sonra yəni
deyirlər ki, niyə biz bu qədər gözlətmişik, niyə biz zamanında gəlməmişik, yəni çox asan olduğunu, çox rahat olduğunu, tez bərpa olunduğunu yəni görürlər. Yəni xanımlarımız da burada seleksiya sallanıb artıq, dediyimiz kimi xaricdədir. Və uşaqlığı da özündən bir qədər önə doğru gətirmişdir və düz bağırsağın sallanması buradan görülür. Və bu xanım dediyim kimi yenə bu şəkildə müdaxilə olunmazsa, bu zaman dediyim kimi seleksiya, matka, yəni uşaqlıq və düz bağırsaq şar kimi çöldə ayaqlarının arasında görüləcək. Biz bu əməliyyatı nə ilə icra edirik? Dediyimiz kimi, xüsusi tora icra etdiyimiz üçün bu əməliyyatlar geri dönməz. Əgər biz bunu öz əzələ bağ aparatı ilə yenidən tikib yerinə qoysaq, əlbəttə ki, müddət zamandan sonra bu yenə addım-addım gələcək. Çünki bunun əzələ, öz əzələsi aparatı, bağ aparatı sağlam deyildir. Saqqızı dartdıqca, darta-darta girəcək. Biz onu toparıb qoyacaq, yenə yəni, bu darta da zamanla gələcək. Eyni şey, eyni burada yəni ki, misaldır. Qoyacağımız isə yəni həmin o setka seleksiyanın kimsə altdan sanki bu formada tutmuşdur. Və artıq yəni ora qaynayıb qarışdı mı? Yəni 40 gün müddətində, 50 gündə, 60 gündə kimdə yəni necə? Artıq xanım ondan sonra ağır işdə görə bilər. İstədiyim, bəli, hə, bu 4 qolu setka biz buna deyirik. Biz kiçik çanaqda xüsusi bağlar var. Ora fiksasiya olunur. Bu nahiyəsi seleksiyasının altına düşür, oranı möhkəm tutur. Çəkilir və həm seleksiya öz yerinə qayıdır. Həm seleksiya öz funksiyasını normal icra eləməyə başlayır. Seleksiya salandığı zaman artıq seleksiya normal seleksiya xaric olunmur. Xanım əlinin köməkli ilə yəni itələyərək seleksiya oradan xaric etməyə başlayır. Və bu kimi xanımlarda davamlı sistitlər meydana gəlir. Xanım gəlir ki, həkim, mən uzun müddəti sistitdən əziyyət çəkirəm. Sidiyim yandırır, tam çıxa bilmirəm. Gedirəm həkimə, bir həftə 10 gün müalicə alıram, oluram normal. Bir müddət keçir, yenidən məndə bu şikayəti ilə başlayır. Xanım artıq bu cümləmi yanımda işlətdiyi zaman artıq stola deyirəm, qalxın. Stolda mən görəm ki, xanımın yanımda sidiklərin sallanması var. Və xanımın başa salıram ki, sənin həkimə gedib, analiz verib, qapı-qapı gəzməyinin mənası yoxdur. Ömrün axına kimi gələ, hər ay müalicə almalısan ki, normal rahat bir müddət, yəni rahatlayasan. Və yaxud əsas burada mənbə problem budur. Sənin sidiklərin sallanıb, sidik tam xaric edilmir və sidik tam xaric edilmədiyi üçün davamlı da mikroblar başlayır artmağa. Dediyim ki, həmişə misalını çəkirəm mən. Axan çay davamlı suyu təmiz olacaq idi. Bir də var göl. Artıq o silik qalıq, silik qalıq. İltihablar başlayır artmağa və xanım əlbəttə ki, böyrəklərin zədələnməsindən kimi gətirib çıxarda bilər, yəni üstdən düşməzsəm. Onu gedim xanım başa salıram ki, get, toparlan, hazırlaş, nə bilim, öyrən, başqa həkimə də bir dəy. Tam rahatlaş, bu mənbə problem burdandır. Bu əməliyyatdan sonra sən bu şikayətin bir dəfəlik qutaracaqsan. Bu əməliyyat olunmayana kimi sən davamlı qapı-qapı həkimləri gəzəcəksən. Yəni, eyni şəkildə kim? Baxın, bax, kiçik çanağa bu formada oturub, bu da sidiksəmizdir. Sidiksə artıq buradan qalxdı öz yerinə, qasıq suyun arxasına. Və buradan düşəcəyi yer yoxdur da, orada qalır. Mümkün deyil. Artıq kimsə sidiksin altın formada tutmuşdur o. Yəni bu əməliyyatların özəlliyi, bu əməliyyatların yəni gözəlliyi də yəni ondan ibarətdir ki, şikayət geri dönməzdir, ömürlükdür və sidiksə də artıq öz funksiyasını normal yerinə yetirəcəkdir. Yuxam, təşəkkür edirik sizə. Çox sağ olun. Və söz gedən məsələlərlə bağlı həm bir həftə, ayın sonuna qədər də elə ödənişsiz konsultasiyadan yararlana bilərsiniz. Həftənin sonuna kimi ödənişsiz konsultasiya, əməliyyatlar sonuna qədər. Ayın sonuna kimi. Ödənişsiz konsultasiyadan yararlana bilərsiniz. Bir də əməliyyatlarda xüsusi endirim əldə edə bilərsiniz. Təşəkkür edirik sizə. Var olun, gəldiyinizə görə. Mən istəyirəm ki, bizim digər qonağımızı dəvət eləyək. Müalicəvi bədən tərbiyəsi və idman mütəxəssisi Natiq bəy gələcək birazdan. Aygün xan, buyurun sizi yola salaq və digər həkimimizi dəvət edək. Çox sağ olun gəldiyinizə görə. Minnətdarıq. Əziz xanımlar, buyurub siz efri nömrəmizə zəng vura bilərsiniz. Söz gedən məsələlər. İndi birazdan Natiq bəylə də müzakirə etmək istədiyimiz digər tibbi problemlər var. Onlar barəsində danışacağıq. 585-3515 bizim telefonumuzdur.